On haqqında yazırdılar. Biz gürcülər gülməyə yadırğamışdıq. Lakin bir gün Nodar Dumbadze gəldi. Hər şey yoluna düşdü. Bugün sizə gürcü xalqının böyük yazıcısı Nodar Dumbadze'dən, onun yaradıcılığından danışacağım. Nodar Dumbadze'nin biografiyası ilə yaradıcılığı vasitəsilə bizə ötürdükləri arasında qəribə bir ziddiyyət var. Əvvəl həyatı ilə tanış olub sonra onun əsərlərini oxuyanlar təəccüblənəcəklər. Necə olub belə əsərlər yazıb? Həmsinin əvvəl əsərləri, sonra həyatı ilə tanış olanlar da heyrətlənəcəklər. Niyə? Sözə başlayan kimi buna qismən toxundum. Daha ətraflı isə, gəlin əvvəlcə onun həyatına qısa nəzər salaq. 1928-ci il iyul ayının 14-də Gürcüstanın Tiflis şəhərində anadan olan Nodarın atası Vladimir Dumbadze Gürcüstan Komünist Partiyasında rəhbər vəzifələrdən birini tuturdu. Buna baxmayaraq, məşum 37-ci ilin dəhşətli dalğası ondan yan keçmir. Günlərin bir günü çay kənarında oynamağa gedən balaca Nodar, evə qaydanda bir nəfər yolunu kəsir və evə getməsinə mani olur. Onu öz evlərinə aparır. Nodar sonralar biləcəkdir ki, bu xeyirxah insan onun yolunu kəsən gün atasını həbs edib aparıb, sonra da güllələyiblər. Anası Anna Baxtadzeni isə əks-inqilabi fəaliyyətdə ittiham edərək sürgünə göndərirlər. Onda Nodarın 8 yaşı vardı və o anası ilə bir də uzun illər sonra görüşəcəkdi. Balaca Nodarı əvvəlcə xalaları saxlayır. Bir müddət sonra onu nənəsinin yanına, Zenoba kəndinə aparırlar. Nodar, Zenoba kəndinin aid olduğu Çoxaturi rayonunun Xristavi kəndində orta məktəbi bitirir. 1945-ci ildə təhsilini davam etdirmək üçün Tiflisə yollanır. Burada Tiflis Dövlət Universitetinin İqtisadiyyat Fakültəsinə daxil olur. Universiteti bitirib bir neçə il burada laborant kimi çalışan Nodar həm də ədəbi yaradıcılığa başlayır. 1956-57-ci illərdə onun yumoristik hekayələrindən ibarət 3 kitabı nəşr olunur. 1957-ci ildən sonra Nodar Dumbadze artıq ancaq ədəbi fəaliyyətlə məşğul olmaq qərarına gəlir və bir neçə il sonra nəinki Gürcüstanda, eyni zamanda keçmiş SSR-də yazısı kimi məşhurlaşır. Şöhrət iddiasında olmayan yazısının qapısına şöhrət özü gəlir. 60-cı illərdə qələmə aldığı Mən, Nənəm, İliko və İllarion əsəri ilə. Lenin Komsomol mükafatına, həmçinin Şota Rustaveli mükafatına layiq görülən bu əsər yazısı Mirzə İbrahimovun oğlu Aydın İbrahimov tərəfindən dilimizə çox gözəl və ustalıqla tərcümə edilib. Yadımdadır, həmin əsəri məktəbli yaşımda, yay tətilində Azərbaycan jurnalının Sovet vaxtı nəşr edilmiş nömrələrindən birində oxumuşdum. 12-13 yaşım olardı. Əsər o qədər xoşuma gəlmişdi ki, uzun illər az qala bütün epizodları yadımda idi. 12 il sonra təkrar oxuyanda əsərin insan üzərində təsirinin nəinki zəiflədiyini, əksinə, daha da gücləndiyini, daha çox zövq aldığımı hiss etmişdim. Gürcü ədəbiyyatının batmayan günəşi adlandırılan Dumbadze'nin yaradıcılığının gözəl əsərlərindən biri də Mən Günəşi Görürəm romanıdır. Tərcüməçi Xeyrullu Əliyev tərəfindən Sovet dövründə dilimizə peşəkarcasına tərcümə edilmiş bu əsəri bir neçə il əvvəl Kitabsevərlər qrupu Latın qrafikasında yenidən nəşr edib. Yazdığı əsərlərin mövzusundan asılı olmayaraq, Dumbadze'nin yaradıcılığının ana xəttini insanlıq, insansevərlik təşkil edir. Yazıcı bu əsərlərdə insanların bir-birinə olan xeyirxah davranışını, doğmalığını qabardır. Oxucu onun əsərlərində sadaladıqlarımızdan əlavə bir işıq da sezir. Güclü, parlaq bir işıq. Bu işıq oxucudan oxucuya dəyişə bilir. Mənə görə bu inam, inamın işıqıdır. Nodar Dumbadze'nin qələmi insan duyğularını təbiiliklə yazır, süniliyə yol vermir. Metaforları yerindədir. Yumoru haqda isə ayrıca və geniş danışmaq olar. Eyni zamanda yaradıcılığında lirizm çox güclü xətt təşkil edir. Bu qənaət bəlkə də qəribə səslənəcək. Daha da qəribəsi bu sentimental lirikadır və Nodar Dumbadze'nin yaradıcılığında olduqca təbii alınır. İnsan duyğularını qələmə aldığı yerlər oxucunu yormur. Çünki uzunçuluğa yol verilmir. Yarımçıqlıq yoxdur, yığcamdır, bitkindir. Oxuduqca qələmə alınmış hisslərin, duyğuların yavaş-yavaş sənə də sirayət etməyə başladığını hiss edirsən. Oxuyarkən ucuz, bayağı romantika ilə qarşılaşmırsan.
Oxuduqca düşünürsən ki, Dumbadze bu sentimentallığa yol verməsəydi, əsər çox sönük alınardı. Bu məqamda yazısı Səfər Alışarlının Nodar Dumbadze və onun yaradıcılığı barədəki fikirləriyle tanış olaq. Nodar Dumbadze'nin Əbədiyyət Qanunu romanını institutda müzakirə etmişdi. Deyəsən, Moskvada onu səhnəyə də qoymuşdular. Əsər ənənəvi absurdlara doğru inamla addımlayan Sovet gerçəkliyinin tənqidi üzərində qurulub. Amma burada müəllifə xas lirik notların zənginliyi var. Bu notlar onun ilk əsərləri Mən nənəm İliko və İllarionda, Kukaraçada daha kövrəkdir. Ağbayraqlar keçmişə ekskursiyalarla 70-ci illərin Gürcistan reallıqlarını əks etdirir. İnamla demək olar ki, 90-larda çürük partiya mütləqiyyətini dağıdan imzaların içində Nodar Dumbadze'nin imzası Sovet yazıçılarının birinci onluğuna daxildir. Maraqlı fikirlərdir. Və deyim ki, Dumbadze yaradıcılığına dolğun yanaşmadı. Səfər bəyində adını çəkdiyi Kukaraça pavestindən yadıma düşən bir cümlə ilə söhbətimizə davam edək. Yazıcı bu əsərdə Tamazın annası Annanın vasitəsilə deyir. Biz bütün dünyanın adamları əslində bir dildə danışırıq. İntihası bir-birimizi ona görə anlamırıq ki, birimiz o birimizə qulaq asmağı bacarmırıq. Xatırladım ki, yazısının Ağ Bayraqlar və digər əsərləri kimi Kukaraça da yazısı təxəyyülünün məhsulu deyil. Əsərdə baş verən hadisələr realdır. Deyilənə görə Nodar Dumbadze bir dəfə öz dostu ilə etmədikləri cinayətə görə ittiham olunub, həbs cəzası alır. 6 ay həbsdə qaldıqdan sonra azad edilir. Amma dostuna günahsız olduğu halda iş kəsirlər. Bu da yazısının Ağ Bayraqlar əsərini yazmasına səbəb olur. Ümumiyyətlə, Nodar Dumbadze öz həyatını, yaşadıqlarını qələmi alan yazıçılardan idi. Ancaq bu o demək deyil ki, o sadəcə öz bioqrafiyasını varaqlara köçürməklə məşğul olurdu, xeyr. Yazısı yazdıqlarını ədəbi nəfəs verərək onları təzədən yazırdı. Yazısı ustalığı ilə həyatı əsərlərində əbədiləşdirirdi. Bu, çox az yazıçıya müəssər olur. Nodar Dumbadze dünənin yazısıdır. Amma dünənin yazısı deyil, həm də bugünün yazısıdır. Və yəqin ki, sabahında. Əbədiyyət Qanunu əsərindən bir epizodu xatırlayaq. Obrazlardan birinin az yaşlı nəvəsi, babasının müharibədən xatirə olaraq saxladığı dəbilqəsinə kiçik təbii ehtiyacını ödüyür. Babası buna görə onu danlasa da, sonra öz hərəkətinə görə utanır və peşman olur. Məncə bu, Nodarın taleyində dərin izlər buraxdığı müharibəyə, müharibələrə fərqli münasibəti idi. Fərqli və özünə məxsus münasibəti. Orijinal, özünə məxsus əsərlərin müəllifi olan Nodar Dumbadze'nin özü də əsərləri kimi olub. Fərqli və bənzərsiz, təkrarsız. Ölümünün yaxında olduğunu hiss edən yazıcı xanımına deyirmiş ki, nə badə dəfnimdə əsərlərimdən parçalar oxuyasınız. Çünki hamı güləcək. Lakin hər şey əksinə olur. Dumbadze'nin dəfnində onun əsərlərindən parçalar oxunur. Və bu zaman sevimli yazısıyla vidalaşanların hamısı ağlayırdı. 56 yaşında 1984-cü il sentyabrın 4-də dünyaya gözlərini əbədi yuman Nodar Dumbadze Əbədiyyət Qanunu əsərində yazırdı. Adamlar nə qədər ki sağdırlar, gərək bir-birlərinə köməklik göstərməyə, bir-birlərinin ruhunu, qəlbini ölümsüzləşdirməyə cəhd etsinlər. Siz mənim, mən başqasının, o da üçüncüsünün. Beləcə bu yolla sonsuzluğa qədər. Belə etməliyik ki, ölüm bizi həyatda tənhalığa məhkum edə bilməsin.